qardaşı Uğur Qızılcadan vəfat edən 2019-cu il təvəllüdlü Yunus Elvin oğlu Abzadə yüksək hərarətə görə Bakı şəhərindəki xəstəxanalardan birinə gətirilib. Azyaçlının babası Elçin Abzadə bildirib ki, Yunus hazırda Bakıda Məhəmmədi multimodal tipli xəstəxanasında müalicə alır. Bizi yanına buraxmırlar, tək qanası yanındadır. Elə Qızılcaya da ilk anası yoluxmuşdu. Daha sonra uşaqlara da keçdi. Hazırda ananın vəziyyəti yaxşıdır, sağalıb. Uşağın yanında da özü qalır. Yunusu dünən gecə xəstəxanaya yerləşdirə bildi, qızdırması var idi. Sonrakı vəziyyətindən xəbərimiz yoxdur, deyə baba bildirib. Məsələ ilə bağlı Tibb bərazi bölbələrlərin idarəetmə birliyindən xəbər verilib ki, Yunus dekabrın 18-də saat 19.30 radələrində Məhəmmədi modul tipli xəstəxanasına yerləşdirilib. Ona zəruri tibbi xidmətlər göstərilib. Hazırda müalicəsi davam etdirilir. Vəziyyəti ağır stabildi.